Mənim kızım olsaydı, Allah mənə kız vermedi ki, bu kaynanalara mən göstereyim ki, kaynana necə olar, kız anası necə olar. Allah sadəcə mənə kız verməyibdi ki, mən o kızımı alıb xoşbəxt etməyə söz verən kişiyə göstereyim ki, kaynana, kız anası necə olar. Mən onlara göz verməyib, Allah bilibdi ki, nəsə olacaq, məni qorumaq üçün verməyib. Yani korumak için vermeyip, hakikaten deyirəm. Anadolu evinde kızları korumak için vermiş. Yok yok, ben balamı açmalıydım. Ben balamı açmalıydım. Allah koruyun bunu. Super. Kemal Hanım çok doğru. Allah onları koruyundu. Vallahi ben size deyirəm. Eğer benim kızımı oğlan incitsə, onun huzurunu pozsa, ben demirəm ki, gedib ona ne seriyeceğim, yok. Benim bütün davalarım her zaman mahkemelerde olup ve hamısını da çok şükür her zaman hak ve adalet galip gelip. Ben o oğlanı da onu bütün soyup yani böyle bütün varını, devletini hamısını alıp kızımı almasam, kaynananı da oğlunla beraber, oğluyla beraber böyle ağlar vəziyyətdə koymasaydım onda inanın mənə ki. Budur da. Kızıma sahip çıkardım. Kızıma sahip çıkardım. Adam balasına belə sahip çıkardım. Bir kızdan səri məhkəmələri gəzdin. Ondan ailə olmaz. Necə, necə yəni məhkəməni gəzməyəcəm. Kızımı sona kimi kızım məhv olacaq. Allah eləməsin. Çinare kimi mənim kızım gedəcək. Nurə xanım siz nə danışırsınız? Mən onda Çinare. Kızlarımıza sahip çıkardım.